bromla H brom tanda yolla reaksiyaya girir. H yox, temperaturun təsirində, hərisi dəyişikliyi ilə. Yəni temperaturun təsirindən küçür dəyərsiyə. H2S temperatur, selenlə də həmçinin. Bir dənə də, də rodanla alma qaydası var. Onu da deyim, amoniakla, hidrogenlə deyil burada, amoniakla olmazdı. Dən bazının reaksiyası. Amoniakla dən baz reaksiyaya girəndə H2O, H2O də görə yerdə H-nin biri qaldı, N qaldı, bir də C qaldı. Yəni H-C-N. Deməli proton və katalizatorun dərcili ilə oksigenin turşun alınması baş verir. İkinci addımımız oksigenli apoq oksigensiz turşunun alınması baş verir. Oksigenini turşular alınması üçün müvafiq oksidlərlə su ilə təsir eynilik edirik. edirik. Nəticə itibari ilə Eyni oxtekmə dərəcəsə hamilə olan turşu alınır. Məsələn, burada H2SO3. Amma H2SO4-ün alınma bilməz, çünki burada müsbət 6-dır, bu müsbət 4. Eyni dərəcəyə malik olmaqda. O izlən də bu ə, turşu alınma bilməz. Bu qaydaya deyirlər anhidrid qaydası. Yəni su ilə reaksiyayə girib eyni oxtekmə dərəcəsi nivelliyi turşunun anhidridi hesab olunur. Yəni bax bu bu turşunun nə idi? Anhidridi. Bu turşunun anhidridi isə SO3'dür. SO3 ilə reaksiyə veririb müsbət 6, müsbət 6-dan da həmin törüşlünün nədir? Beşə törüşkə oksidlə qarışıq anhidridlərdir. NO2 + H2O adi şəraitdə HNO3 bilirik. HNO2, müsbət 3, müsbət 5, halbuki özü müsbət 4. Belə qəbz eləyin ki, 5-lə 3-ün ədədi ortası kimi 4. Yəni buna deyirlər qarışıq anhidrid. Yəni siz törüşə olduqca daha doğrusu Suyun A nöqtəbində bir necə turşu verən nə e, deməli oksidir. Ə e, burda düzdür, temperaturda bir dənə lazım olar sizə. Qarşənin O3 + NO3. Budadır deyib biləsiz. P2O5 su ilə qarşılıqlı təsiri 0 dərəcədə HPO3, yəni soyuq suda, ilıq suda 20 dərəcədə H4PO7 və bir də neçə dərəcədə 100 dərəcəyə qaynaraq suda H3 A o 4 əvəldə gəlir. Eee növbəti oğlum mövzumuz. Oksigenli turşuları bir evə yerə bütün turşuları bir də belə bir üsulla almaq olar. Deməli turşuların aktivitesi var. H2SO4 oldu, H2CO3 oldu. Sonra gəlir HNO3 turşuları, H3PO4. Sonra gəlir H2SO3, CH3COOH. H2SO3, Na2S və H2SO3. Bu turşuların aktivlik sırasıdır. Bu sırada getdikcə hər bir turşu özündən sonrakı turşunun duzlarından neyliyə bilirik? Sıxışdırır, bilir. ifadə edirik. Məsələn, yazırıq: NaCl + H2SO4 qatı, buna gəlir Na2SO4 + HCl. Nə baş verdi? ə HSO4 Hloru çıxartdı çünki ondan daha öndədir, daha nə deyir, aktivdir. Amma natrium 2SO4 üstəgəl Hlor reaksiyası nə olur? 70. Niyə? Çünki özündən sonraki özündən əvvəlcini sıxdırıb çıxara bilməz. Alıb oldu. Burada bir məsələ var. Bu üç turşu eyni dərəcəli turşu hesab olunur. Bu üç turşu normalda bir-birini sıxara bilməz. Məsələn, natrium ehnoiz ilə saxtlıq reaksiyası etmir. Yüki turşular bir-birini əvəz edə bilər. O halda bu turşular bir-birini sıxdırıb çıxara bilər ki, alınan maddələrdən biri çökmüntü olsun. Əgər çökmüntü varsa, bu turşular bir-birini sıxdırıb ionlar çıxara bilər. Yəni bu üç turşunun bir-birini sıxartma şərti plus buna ibarət. Əz evet, şunsular var ki, bu turşuları, eee, deməli oksid üzvü ilə ala bir birik. Eee, və məsələn tutaq ki, məsələn tutaq ki, oksidlərdə demişik ki, CrO3 su ilə reaksiyaya qəmr daxil olmur. Bəs H2CrO3 necə olaq? Bunun üçün və onun həll olan bir duzuna, məsələn Na2CrO3-ə özündən daha güvənlə torçu ilə təsirs edirik. Nəticə etibarilə natriyum xlor + 2 silisium O3 olur. Əmələ gəlir qabdır. Alt nə oldu? Bax bu nə deməli? Torçuların almaq üsulları idi. Bu dörd turşuya diqqətə baxın. Bu dörd turşu ən zəif təbii hesab olunur ki, onların arasında da bütün E, turşuları sinkaptus bütün turşuların dərinə sıxışdırılıb 0.5 çıxaraq 1 çıxarılır bilinir. Eee oksigenli e, turşuların alınmasının başqa üsulları da var. Sadəcə onları biz irəliyə mövzuda keçəcəyik. Məsələn e, elektroliz üsulu ilə e, oksigenli turşuları almaq qaydamız e, var. Məsələn passiv metalların oksigenli duzlarının passiv metalların oksigenli tuzlarını suda məhlulunda elektroliz edəndə, bunu keçmişdik, amma təkrarlayaram. Metal qöz ayrılır, kobru istəyənl oksigen ayrılır, O2 anoda, həddən ayrılır, H2SO4. Bu üsulla da sulfat turşusunu deyinəyolar, almaq olar. Ya da məsələn, halogenlər və ya fosforu keçəndə biz bu barədə ətraflı məlumat alacağıq ki, məsələn, bax ki fosforüsdə gələn HNO3 qatı, ağlı, tarif PO-dur. Üstdə gələn NO2 e üstdə gələn su. Yəni bu yolla da fosfor fosfat turşununun dileməvlar almaq olar. Bizim xassələrinə görə, deməli bu turşular əslində, əslində 2 əgreqan daldı olurlar, maye və qazda. Ona bəzən ədəbiyyatlar də arasında tələffüz var. Məsələn, hflor, hflor, hbrom, hx HIO e, kimi məsələn H2CO3 kimi turşular deyilir, şey qaz halında turşular. Amma burada mən bir məsələyə toxunmaq istəyirəm. Bunlar doğrudan da qaz halında dırlar, düzdür, hamısı qaz halındadırlar. Amma qaz halında bunların heç bir turşu xüsusiyyəti mövcud deyil. Bunlar suda həll olub məhlul olma keçsələr, onlar turşu xüsusiyyətinə nail olmurlar. Məsələn, yazıram NaHCO3 + H2O məsələn də ya da dəmir üstə gələrək H flor tutaq ki. Dəmir H flor qaz halında dursa, o reaksiya daxil olur. H flor qaz halında dursa, o da reaksiya daxil olur. Amma ə, əgər H flor məhlul halında dursa, yəni florid turşusu halında dursa, o reaksiya daxil olmur. Dəmir xloridi öz-özünə baş yaradır. Burda məsələ nədir ibarətdir? Bu maddələr, bu maddələr əcidində normal halda qaz halındadılar. Və heç bir turşu xüsusiyyətinə malik olmadılar. Ona görə də qaz halında turşu demək onlara nədir? Doğru deyil. Çünki bunlar qaz halında turşu deyillər. Ona görə də deyilir ki, turşular 2 ədəd halda olurlar. Hansılardı? Mayelə və bərk turşular. İdi, düzdür, orta məktəbdə də yazılıb ki, orta məktəb kitabında da bunlar nədir? gaz xanında turşular çox təsirli ki, amma sonra da bir tərəfdə özünü mümkün elədir dicik. Yalnız suda həllolduqdan sonra turşu xüsusiyyətinə nədir mali keçir. İndi bu maraq turşu demək belə bir qarışıq məqam var. Al nə oldu? Hə, maye tırşı halda turşular, çoxsu maye haldadır. HClO3, H2SO4, HClO3, HNO3 e turşuları maye halda. Ehtisəsən mi? Edir. Bərclə doğan turşular, boran turşusu H3PO3 eyni zamanda e, deməli H2SiO3 yapışqan hərbişik maddədir. Eyni zamanda eyni zamanda nə? Eyni zamanda fosforun bütün turşuları, fosforun turşuları. Bağlayıb yazmışdım, betafosfat, gerofosfat, ortofosfat, e, hipofosfit, fosfiti. Və bunlar hamısı nə haldadılar? Bərç aldı kirim çatdıra bildim. Suda həll olmamasına görə H2SiO3 suda həll olmayan nədir? Turşudur. Əlməklik yapışan maddədir. H2SiO3 suda həll olmayan nədir? Turşudur. Ayırdığı yollarda başa düşəndiniz əla. İndi bu şey, e, H2 fiziki xassələridir deyək turşuların. E, getdik. Əlavə bir də turşuluq və nitratdan doğru və qatı formullar var. Doğru və qatı formullar dairəsində, eee, deməli, eee, sülfürik əlemətləri keçəndə məlumat verəcək. Gəldik kimyəvi xassələrə. Əvəllər bütün turşular, e, istisna sülfora disosiasiya edəndə mütləq əmələ gətirirlər. Hidrogen ionları, H müsbət ionları üstə gələk, e, deməli bir də turşu qalığı əmələ gətirirlər. Bu barədə biz bəlkə demişdik. Ən də nəticə məkarəti dissosiasiya səbəbi ilə əmin e, deməcəyi hidrogenləri var. Bu soranışı dissosiasiya mövzusunda bu barədə ətraflı məlumat verəcək. Hidrogenlərin sayı qədər maddələrdə dissosiasiya edirlər. Əsas məsələ budur ki, bax politorjey neonlu, hidrogen neonlu. Lakmus teylə indikatoru, lakmus. Bu bu barədə bir haşiyə çıxmasdır. O lakmus, midloranj və fenoltalı. Bunlar indikatorlardır.